Elhamdülillahi Rabbil Alemin. Vessalatu vesselamu ala eşrefil enbiya'i vel mursalin. Nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ve men tebiyahum bi ihsanin ila yevmiddin emma ba'd. Demeli kardeşler, Uca Allah'ın müvaffakiyetiyle biz bugün tahsis derslerimize kaldığımız yerden devam ederek Uca Allah Kadir suresinde buyurur ki Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. İnna enzelnahu fi leyletil kadr. Həqiqətən biz Qur'anı Qədr gecəsində nazil etdik. وَمَا أَدْرَاكَ مَا لَيْلَةُ الْقَدْرِ. Sən haradan biləsən ki, Qədr gecəsi nədir? لَيْلَةُ الْقَدْرِ خَيْرٌ مِنْ أَلْفِ شَهْرٍ. Qədr gecəsi min aydan xeyirlidir. تَنَزَّلُ الْمَلَائِكَةُ وَالْرُوحُ فِيهَا بِإِذْنِ رَبِّهِمْ مِنْ كُلِّ أَمْرٍ. O gecə Rəbbinin izni ilə mələklər və ruh Cəbrail, yəni ruh Cəbrail her işe göre yere inirler. Selamun hiye hatta matla'il fecr. O gece sübh açılana dek emin amanlık olur. Demek bu surenin tefsirinde Şeyh Abdurrahman Es-Sadi Rahimullah buyurur ki bu Mekke surelerindendir. Yani Qadir suresi Mekke'de nazil olan surelerdendir. Ve Allah Azze ve Celle Kur'an'ın qadrini, değerini, ucalığını bildirmek için deyir ki inna enzelnahu fi leyletil qadr. Biz onu Qadr gecəsində indirdik. Yəni ki Qur'anı. Necə ki Allah təbaraka və təala başqa ayədə buyurur ki inna enzelnahu fi leyletin mübaraka. Biz onu mübarək bir gecədə indirmişik. Qur'anın indirilməsi Ramazanda Qadr gecəsində başlayıb. Allah subhanahu wa taala'nın Qur'anı indirməsi Muhammed sallallahu aleyhi ve sellem'e Ramazan ayında Qadir gecəsində başlayıb. Və bu da deyir Allah Subhanahu ve Taala'nın qullara olan ümumi geniş bir rəhmətidir. Hansı ki deyir onun qullar onun şükrünü verib qurtara bilməzlər. Qullar mümkün deyil ki o Quran nimətinin şükrünü verib qurtarsınlar. Qadir gecəsi də deyir ona görə bu cür adlanıb ki Qadir gecəsi, yəni onun dəyərinin, qədrinin Allah katında fəzilətinin üstün olmasına görə Qədir adlanıb. Qədir gecəsi. Həmçinin həmən gecədə bütün ilin ildə olan əcəllər, ruzilər, təqdir olunan o qədərlər hamısı o gecə təqdir edilir. İllik. Bir illik olacaq bütün işlər, ömürlər, ruzilər, təqdir olan digər qədərlər hamısı o gecə təkrarən nədir? Təqdir edilir. Yəni daha öncə Lövh-ül Məhfuzda yazılmışdı. Və ondan sonra yəni həmən o illik olaraq da nə edir? Təzələnir. Bu da Qədir gecəsi olur. Daha sonra Allah Subhanahu ve Taala Qədir gecəsinin yəni dəyərini daha da əzəmətləşdirmək üçün bizim gözümüzdə onu əzəmətini böyütmək üçün, bizə onu bildirmək üçün deyir ki, وَمَا أَدْرَاكَ مَا لَيْلَةُ الْقَدْرِ. Sən haradan biləsən ki, Qədir gecəsi nədir? Sən haradan biləsən? Yəni, onun əzəməti çox böyükdür. Şəni çox ucadır. Və onun dəyəri yüksəkdir. Əzəmətli bir dəyəri var. Və ona görə də ondan sonraki ayda deyir ki, لَيْلَةُ الْقَدْرِ خَيْرٌ مِنْ أَلْفِ شَهْرٍ. Qədir gecəsi min aydan xeyirlidir. Bir gecə min aydan deyir, xeyirlidir. Yəni onun fəziləti, o gecənin fəziləti min aydan, min ayda olan fəzilətdən üstündür. Həmən o Qədir gecəsində baş verən əməllər, insanın həmən Qədir gecəsində etdiyi əməllər, Qədir gecəsi xaric başqa aylarda, yəni min aydan daha xeyirlidir. Başqa min ay var da, həmən o min ay içində də Qədir gecəsi olmayan gecələrdən gedir söhbət. Qədir gecəsi olmayan min adi aydan daha xeyirlidir. Bir gecədə etdiyin əməl. Bu elə bir fəzilətdir ki, ağıl sahibləri deyir, bu fəzilətin qarşısına heyrətə düşür. Ağıllı insanlar deyir, heyrətə düşürlər bunu düşünüb və ağıllar deyir, dəhşətə gəlir bu fəzilətin qarşısında. Yəni, bir gecədə olunan əməl min aydan xeyirli olması məsələsi. Hansı ki, təqribən həmən bu bir gecə o min aydan xeyirlidir. Məsələn, haradasa 81 il və daha çox. 81-83 il arası belə il eləyir.
bir gecə. Uzun ömürlü bir insanın ömrü qədərdir. Təsəvvür elə, bir gecəni sən yaxalasan, elə bil ki, həmən o gecə bir insanın ömrü qədərdir. Fəzilət baxımından. Bu da yəni Allah Subhanahu taala bizlərə rəhmətidir ki, yəni bizim ümmətin ömrü qısadır da. Bizdən öncəki ümmətlərin ömürləri uzun olub. Bizim ömrümüz qısadır, amma Allah Subhanahu taala həmən o qısa ömrə çoxlu bax belə fəzilətlər verib, fəzilətli vaxtlar verib. Qədir gecəsi də onlardan biridir. Və sonra buyurur ki, tənəzzəlul mələikətu və ruhu fihə, yəni həmən gecə mələklər və ruh Cəbrail aleyhisselam enir. Bu nə deməkdir? Yəni həmən gecə onların enməsi çoxalır. Başqa gecələrdə də enirlər mələklər. Amma həmən gecə o mələklərin enməsini daha da çox olur. Daha çox enirlər yer üzərinə. Min kulli əmr, hər bir işlə, hər bir işlə onlar enirlər. Selamun hiyə, həmçinin o deyir salamatçılıqdır. Həmən gecə bütün bəlalardan, bütün şərlərdən salamatlıq olur. Və o gecənin xeyrinin çox olmasına görə, o gecədə bir çox xeyirlərin olduğuna görə şər olmur. Yəni, bəlalar və s. həmən gecə olmur. Hətta matla'il fəcir, hətta fəcir doğuna qədər bu davam edir. Yəni, süb namazının vaxtı girənə qədər. Və bu qədir gecəsinin vaxtı da, yəni günəşin batmasından və fəcrin çıxmasına kimi, yəni məğrib vaxtından ta sübhün vaxtı girənə qədər o bütün o gecə qədir gecəsi hesab olunur yəni. Və bu haqda deyir, bunun bu gecənin fəziləti haqqında Peyğəmbər sallallahu aleyhi ve sellemlə mütəvatir olaraq bir çox yəni hədislər varid olub və həmçinin onun Ramazanda olması haqqında. Qədir gecəsinin Ramazanda olması haqqında bir çox mütəvatir hədislər var fəziləti haqqında və həmçinin onun son Ramazanın son 10 gecəsində olması, xüsusən də o 10 gecənin tək gecələrində. Yəni Qədir gecəsinin Ramazanda olmasını bildik. Ramazanda da son 10 gündədir. Son 10 gündə də tək günlərin içindədir. Tək günlərin içində olması daha böyük ehtimaldır. Yəni bu deyir, bu cürdə qalacaq. Hər il davam eləyəcək. Hər il Ramazanda bu Qədir gecəsi olacaq ta qiyamət saatına qədər. Ona görə də deyir Peyğəmbər sallallahu aleyhi ve sellem həmən bu zamanda etikaf eləyərdi. Yəni Ramazanın son 10 günündə Peyğəmbər sallallahu aleyhi ve sellem məsciddə çəkilərdi, ibadətlə məşğul olardı, zikirlə, Quran oxumaqla, dua etməklə və s. etikaf edərdi. Həmən Ramazanın son 10 günündə yəni ibadətlərini çoxaldardı və həmçinin o bu Qədir gecəsini ümid edərək, yəni həmən o gecəni tutmaqdan ötürü, həmən o gecəyə rast gəlməkdən ötürü o 10 günü ümumən aralanardı dünya işlərindən və s. özünü məsciddə Allaha həsr edərdi, ancaq Allahı ibadətlə keçirərdi ki, hətta o Qədir gecəsini də yəni rast gəlsin. Allah daha doğrusunu bilir. Qədir surəsinin müxtəsər təfsiri idi qardaşlar. Uca Allahdan dəyərim ki, bizləri işləyib faydalanadı etsin. Allah subhanahu taala bizləri Qədir gecəsinə çatanlardan və onu doğru düzgün bir şəkildə qiymətləndirib dəyərləndirən qullarından etsin. Allahum amin. Və subhanəkə Allahumma hamdik əşhadu an la ilaha illa ent əstəğfiruka və ətubu ilayk.